Bugün 2. Qarabağ Savaşı'nın qəhrəmanı, Qubadlı istiqamətində gedən döyüşlər zamanı şəhidlik zirvəsinə ucalan Mail Qurbanovun anım günüdür. 8 iyun 1996-cı ildə İmişli rayonunun Xoşçobanlı kəndində dünyaya gələn bu igid nümunəvi döyüşçü səngər dostlarının sevimlisi olub. Şəhid olanda belə sıxılmış ovcunda vətən torpağı varmış. Onun bu dünyada iki yadigarı qalıb, Məryəm və Xədicə. Şəhidin atası Mais müəllim məni arayıb, anım törəninin evlərindən başlayacağını söylədi. Bu səbəbdən Binəqədidə yerləşən evlərinə yol aldım. Həyətə çatanda tanış şəhid atalarının toplaşdığını gördüm. Az sonra şəhid Kərəm Mirzəyevin adını daşıyan Qubadlı rayon bir saylı xanlıq orta məktəbinin şagirdləri və müəllim heyəti üç rəngli bayraqlarımızla, şəhidimizin şəkilləri ilə həyətə axışdılar. Sözü gedən məktəbin direktor müavini Akif Səmədov anım törənini açıq elan etdi. Respublikasının bütövlüyü uğrunda canını fəda verən Mail Qurbanovun yaşadığı evin qarşısındayıq və onun xatirə kompleksi qarşısındayıq. Zamanında sizin kimi həmin o məktəbli partasında oturmuş Mail Qurbanov bugün Azərbaycan Respublikasının fəxri kürsüsünə qədər uzalmış, şəhadət yüksəkliyinə qalxmışdır. Şəhid adını, ən böyük müqəddəs adını, şəhid adını qazanmışdır. Və bizim məktəbimiz bununla qürur duyur. Və siz də qürur duymalısınız ki, Mail Qurbanovun oturduğu, əyləşdiyi 10 il ərzində çalışdığı bir məktəbdə təhsil alırsınız. Həmin skamiyada, məktəbli partasında oturursunuz. Mən tədbirimizi başlamamışdan qabaq ilk növbədə istəyərdim ki, Azərbaycan Respublikasının dövlət himni səsləndirək. Azərbaycan, Azərbaycan, ey qəhrəman övladın şanlı vətəni. Sənə ötrüdan verməyə cümlə hazırız, sənə ötrüdan dövməyə cümlə qadiriz. Üç rəngli bayrağınla məsul yaşa, üç rəngli bayrağınla məsul yaşa. Millərə can qurban oldu, sinən hərbə meydan oldu. Hüququndan keçən əsgər hərə bir qəhraman oldu. Sən olasan Gülüstan, sən hər an can qurban, sənin bir məhəbbət sinələr tutmuş məkan. Namusunu hissetməyə, bayrağını yüksətməyə, cümlə gənclər müştadıdır. Şanlı vətən, şanlı vətən, Azərbaycan, Azərbaycan, Azərbaycan. Can Azərbaycan. Görürsünüz şagirdlər, bugün bura Binəqədi rayonu ağsaqqalları yığışıb və bizim fəxrimiz Mais müəllim bizim aramızdadır. Allah ona can sağlığı versin. Biz fəxr eləyirik belə bir valideynlərlə ki, biz məktəbdə part arxasında şagirdlərlə söhbət apararkən evdə isə valideynləri ona vətənpərvərlik yolunu, kürsünü öyrətmişdilər. Əgər belə valideynlər demək olar ki, olmasaydı, biz bugün burada ola bilməzdik. Helə valideynlərin sayəsində, helə yetişən oğulların sayəsində biz azadıq, biz müstəqilik, biz bölünməzik. Azərbaycan torpağı, əminliklə sizə söz verirəm ki, bir qarış torpaqlarımız geridə qalmayacaq, düşmən tapdağı altında qalmayacaq, yadəlli işğalçılar altında qalmayacaq. Bugün bizim torpaqlarımızın hələ bir qismi yenə də tarixçilər məndən yaxşı deyərlər bunu. Yenə də tapdaq altındadır. Bizim Göyçə mahalımız var. İrəvan xanlıqlarımız olubdur. Biz bunları hamısını tezliklə cənab prezidentin
başta olmaqla, onun köməkliyi ilə geri qaytaracağıq. Vaxtı ilə bu sözlər deyilib və bu gün də deyilir. Dəmir yumruq hələ yerindədir, əziz şagirdlər. Hörmətli tədbir iştirakçıları, ağsaqqallar, mən bir müəllim kimi, ziyalı kimi hər birinizə təşəkkür edirəm. Əziyyət çəkib bu gün gəlmisiniz. Bizim hamımızın borcudur. Şagirdlərin də qəlbi doludur. Onların hər birinin çıxışları var, söz deməyə istəyərlər. Mən istəyərdim ki, məktəbimizin 11-ci sinif şagirdi Bahar qızımız Tağıyeva öz müqəddəs şeiri ilə çıxış eləsin. Şəhidlər ölməzdir axı. Sən də sağsan, əbədisən. Tək aləndən getmədin sən, elin oğlu bizimkisən. Canını fəda edəndə bir an belə uf demədin. Qarabağa bayraq sancıb, arzuları gerçək etdin. Darda qalmış torpaqları qüdrətinlə azad etdin. Bugün vətən pütöv tamdır, düşmənə ağır dərs verdin. Sən ölməzsən, əbədisən, qəlbimizdə daim yaşar, unudulmaz biri gitsən, adın dillərdə dolaşar. Rahat yür cənnətində, gözün arxada qalmasın, vətən qoynu beşik sənə, torpaq sənə laylay çalsın. Şəhid qardaş, gənc gidim, haqqın ödənilməz sənin, qəhrəmanım, can şəhidim, azad vətən qoyub getdin. Şəhidlər haqqında qəlbi dolu danışmaq, şəhidlər bir dünyadır, şəhidlər bir okean deyək, şəhidlər ən müqəddəs insanlardır və bu şeirləri görürsünüz nə qədər təsirlidir. Hər bir insanın qəlbi ağlayır, amma bununla belə bizdə qürur yaranır ki, bu şəhidlər heç vaxt ölməyəcəkdir. Neçə ki, Azərbaycan yaşayır, Azərbaycan xalqı var, Azərbaycan dövləti var, şəhidlərimiz həmişə yaşayacaqdır. Dünya səviyyəsində tanınmış ziyalılar, onlar bir ömür yaşayır. Onlar hörmətə layiq olurlar, ancaq bir ömür yaşayırlar. Amma şəhidlərimiz heç vaxt Azərbaycan tarixindən silinməyəcək. Onlar daima bizimlə yaşayacaq. Biz məktəbdə dəhlizə girərkən Maili görürük, Kərəmi görürük, Vüqarı görürük. Sanki onlar hərəsi bir tərəfdən bizə baxır. Bugün dərsə hazır olmayan uşaqlara barmaqla hədələyir. Bugün yaxşı müəllimə təşəkkür edir. Onlar bizim aramızdadır. Onlar cismən yoxdurlar uşaqlar. Onlar ruhən həmişə yaşayırlar. Gecələr bizə gəlirlər. Hətta bizlə qonaq olurlar. Mən istəyərdim növbəti şeirimizi bizim şagirdimiz Nigar qızımız desin. İzin ver gözünün yaşını silim, bir daha ağlama şəhid anası. Tökmə yanağına göz yaşlarını, qəlbimi dağlama, qəlbimi dağlama şəhid anası. Şəhidlər məsumdur, nurdur, zinətdir. Susmayan vicdandır, coşan qeyrətdir. Axı şəhidlərin yeri cənnətdir. Ona yas saxlama, ona yas saxlama şəhid anası. Şəhid məzarları pirdi, ocaqdı, vətən torpağında yanan çıraqdı. Şəhidlər ölməyib, şəhidlər ölməyib, diridi, sağdı. Ağlama, ağlama şəhid anası. Əziz şagirdlər, görürsünüz, anamız ağlamır, amma onun qəlbi sızlayır. Biz ağlama şəhid anasını... Allah can sağlığı versin buna. Başımızın tacıdır. Yaxşı ki, analar var. Ana müqəddəsdir. Necə ki, Mail o torpağı müqəddəs tutdu. Mailin ovcunda bir ovuc torpaq çıxartdılar. Mail onu heç də buraxmamışdı. Neçə gün üstündən keçməyinə baxmayaraq, Mail o torpağı qucaqlamışdı. Və mən sizin hər birinizə torpağı sevənliyi arzulayıram. Ən son məqamda o torpaqdan bəş-bəş yapışmağınızı arzulayıram. Yağı düşmən həmişə var. Bu gün o cürə uduzmaqla yenə də əl çəkmirlər. Yenə də dünya dövlətlərindən yardım istəyirlər. Siyasi, nə bilim,
dəstək istəyirlər. Fransa, Kanada, bunlar hamısı onların o təlxəklikləri nəticəsində onların sözlərini deyirlər. Amma cənab prezidentimiz görürsən, yeganə bir sözü var. Biz müstəqilik, Azərbaycanın müstəqilliyinə heç kəs qarışa bilməz. Ulu Öndər demişdir ki, müstəqilliyi qazanmaq nə qədər çətindirsə, onu qoruyub saxlamaq bir o qədər də ondan çətindir. Mən istəyərdim ki, məktəbimizin şagirdi Arzum qızımızda, görürsünüz, sevdiyi üç rəngli bayrağa bürünübdür. Arzum qızımız məktəbimizin əlaçı şagirdidir, onun da ürəyi doludur. Və bugünkü gündə o müəllimədən çox xahiş eləyib ki, xahiş eləyirəm, mən o müqəddəs kompleksdə bir şeir deyim. Buyurun. Tər çiçəkli məzarım var, cənnət qoxur adın sənin, vətən igid. Vətən sevər igid oğul, örnək olur şəhadətin. Qürür duyur elin, oban, qürür duyur atan, anan. Şəhid, sən tək övlad ilə qürür duyur Azərbaycan. Ölümünə alıb gözə, atıldın qanlı meydana. Sən canını qurban etdin Azərbaycan torpağına. Görürsünüz uşaqlar, ana torpaq, hər şehrimizdə bax bu torpaq var. Müqəddəs torpağımız var. İndi isə məktəbimizin əlaçı şagirdlərimizdən biri sayılıb seçilən öz xüsusi dəst xətti ilə, əl qabiliyyəti ilə, inşa yazı müsabiqəsi ilə Jalə Əzəmova bizim aramızdadır. Jalə qızımız, çox xahiş edirəm, siz də öz sözlərinizi deyəsiniz şeirlə. Bugün hamımız üçün bir xüsusi gündür. Bugün şəhid Mail Qurbanovun ölüm gündür. Azərbaycanımız uğrunda, öz vətənimiz uğrunda müstəqillik qazanmaq üçün vuruşan şəhidimizin bugün ölüm gündür. Bugün hamımız yad etməliyik, bugün hamımız qürur duymalıyıq ki, bugün hücum altında olan, işğal altında olan düşmənimiz tərəfindən, yaxı düşmənimiz tərəfindən işğal altında olan torpaqlarımızın bir qismi qurtarılmışdır. Bu, həmçinin Mail Qurbanovun sayəsindədir. Həmçinin belə Azərbaycan gənclərimiz vardır ki, öz vətənlərini sevən, onlar uğrunda canlarını fəda edən onlardan da biri Mail Qurbanovdur. Mən Mail Qurbanovun valideynlərinə təşəkkür edirəm, ruhuna da bəş əyirəm. Çünki bunun kimi valideynlər vasitəsilə bizim nə qədər ki belə qəhrəman şəhidlərimiz, qəhrəman qazilərimiz var, bizim qəhrəman gənclərimiz var. Doğrudur, yaxı düşmən hər gün xəbərlərdə görürük, vəz keçmir, kömək istəyir. Amma bizim bu yadısından çıxmamalıdır ki, bizim öz Azərbaycanımızda, ölkəmizdə, öz vətəni uğrunda canından keçməyə hazır olan bir dost şəhidlərimiz var, oğullarımız var, gənclərimiz var, qazilərimiz var. Gəlsin. Önə gəlin balalar. Önə gəlin belə ham, belə düzülüb. Ya belə düzüldüm belə. Bax bura düzülün. Rayon ziyalıları burada bayaq qeyd elədiyim kimi iştirak eləyir və eyni zamanda bunlar şəhid atalarıdırlar. Bunlar bizim qürur mənbəyimizdirlər. Bu insanlar Respublikamızın sayılıb seçilən ən yüksək səviyyədə duran insanlardır. İnsan var sənəti ilə məşhur olar, insan var əməyi ilə məşhur olar, amma insan var vicdanı ilə məşhur olar. Bu insanlar bizə lazımdır və belə insanların hamımızın arasında böyük hörməti var. Mən istəyərdim bir söz deyəsiniz, çox xahiş edirəm bir söz deyəsiniz. Bu gənc nəsil də bir örnək kimi sizi görsünlər. Sizin sözlərinizdə ehtiyacları var bu gənclərin. Çox xahiş edirəm bir ürək sözlərinizi bildirəsiniz. Bəli, bugün bizim qəhrəman balamız, yiğid balamız Mailin 3-cü il dönümdə şəhadət ildir, bəli. Gələn bu məktəblər hamısı
İnşallah məktəb rəhbərinə razı olsun ki, bugün tədbirdə yaxından iştirak edirlər. Bəli, bu vətən üçün, torpaq üçün, yəni bu el üçün hər şey etmək hər bir vətəndaşın borcudur əslində. Vətən torpağını, el torpağını onu qarış-qarış gəzəndən soruş. Bəli, bu şəhidlərimizin hər biri vətən torpağını qarış-qarış gəzərək, vəhşi düşməni məhv edərək və torpağımı azad etdirir və özlərini əməkdəşdirirlər. Bəli, bu şəhidlərimiz hər biri hər zaman qəhrəmandır. Yəni, bunlar haqqında çox danışmaq olar. Bəli, gələcək vaxtlarda inşallah bu şəhidlər haqqında yüksək filmlər çəkiləcək, kitablar yazılacaq və bütün bu gənc nəsillərimiz, bizim bugünkü balalarımız, öz kumirlərini, öz qəhrəmanlarını həmin o şəhidlər üçün çəkilmiş o filmlərdə, kitablarda axtarı tapacaqlar. Bəli, bugün bizim bu gələn məktəblərimizin yəni böyük təqdirə layiq bir işdir ki, gəlib öz şəhidlərini əslində ziyarət edirlər. Allah hər birdən razı olsun. Musa Yaqubun belə bir şeiri var, xalq şairimiz. Xalq şairimiz Musa Yaqubun belə bir şeiri var. Elə məhz şəhidlər üçün yazılmışdır bu şeir. Bəlkə də borcundan çıxmadım vətən. Ömür bahar deyil, bir də qayıtsın. Ölsəm də qoynunda qoy ölüm ki mən, çürüyüm bir obuz, torpağım artsın. Deyən bu şəhidlərimizin hər biri öz qanlarını, canlarını sifar edərək vətən torpağını azad etdilər və özləri şəhidə uzaldılar. Onlar od oldular, su oldular. Torpaq olaraq birləşdilər və vətən torpağını azad etdilər. Od olsam, çöllərə səpələnərdim. Su olsam, soğunub təpələnərdim. Xatirəm qəlblərdə qalsa yaxşıdır. Bir ömür beləcə bitsə yaxşıdır. Yəni bu şəhidlərimizin hər biri öz vətənpərvərliyi ilə, öz qəhrəmanlığı ilə bu vətən torpağını azad edə bildilər. Və özləri özlərini əməkdaşdırdılar. Bir daha şəhidlərimizin ruhu şad olsun inşallah. Allah sizə razı olsun ki, bugünkü gəlbdə təbdə iştirak edirsiniz. Məktəb rəhbərliyi və lazım insanlar inşallah. Allah hamımızdan razı olsun. Çox sağ olun, minnətdarım. Əziz və hörmətli nəziz iştirakçıları, bura təşrif buyuran mail sevərlər, bütün Azərbaycan şəhidlərini sevərlər. Bugün mail Maisoğlu Qurbanovun şəhadətə yüksəldiyi 3-cü il dönümüdür. Bunu yaşadığı bu ev, müqəddəs bir ev ziyarətgaha çevrilib. Nə qədər ki zaman durduqca bura təşrif buyuran hər bir kəs mailin ruhu qarşısında baş əyərək bu ünvana keçir, bu ünvanda dayanır. Sağ olsun məktəb rəhbərliyi, bugünkü təqdirə bu məclisimizdə çox yüksək səviyyədə uşaqlarda onların vətənpərvər ruhunun necə aşılanması sualına cavab axtarsa, bu məktəbdə özünü tapmış olar. Sizlərə minnətdarımızı bildiririk. Bugün hər bir şəhidin anına, onun şərəfinə deyiləcək söz ən müqəddəsdir. Ona görə ki, şəhidlər öz qanları ilə, canları ilə əbədi tarix yazdılar. Onlar öz doğmalarını, öz balalarını, ata-analarını, şirin canlarını, vətəni onlardan çox sevdilər. Ona görə onlar şəhadətə yüksəldilər. Əgər onlar sevməsidilər, onların ürəyində bu qədər sevgi olmasıydı, onlar bu şəhadətə yüksəldilər. Bu şəhadət ilahi bir varlıq, ilahi bir bağlılıqdır ki, onları Tanrı bilir. Şəhadət hər adama nəsib olmur. Şəhidlik zirvəsindən yüksələn Mail Qurbanov Qarabağımızın azad olunmasında bugünkü Cəbrailin, Suqovşanın necə deyərlər ki, Şuşamıza can atırdı o yerə az qalmışdı, bir neçə günlər qalmışdı. Qubatlı torpağında şəhadətə yüksəldi. Bugün adı çəkilən rayonların hər bir yerində, bütün Azərbaycanın hər bir yerində Mail Qurbanov yüksək səviyyədə anılacaq. Və dünya durduqca onun xatirəsi əbədi qəlblərimizə yaşayacaq. Bugün Mahir Qurbanovun yadigarları qalan Məryəm Xədicə balamız vaxt gələcək, böyüdükcə şərəf və qürurla deyəcək ki, mən Mahir Qurbanovun qızlarıyıq, evlatlarıyıq. Onlar həmişə alnı açıq, üzü ağ, yüksək bilgilər alaraq bu gözəl təhsil olacağımızda gələcəyimizin gözəl bir ziyanları olacaqlar. Sizlərə də təşəkkür edirik. Onlar sizlərə əmanət. Məryəmin, Xədicəni yaxşı oxuması üçün
sizlerin böyük zähməti hələm qarşıdadır. Sizlere uğurlar. Söhbət Xədicədən düşmüşkən, Xədicə də bugün öz dostları ilə bir yerdə hazırlıqlı gəliblər, həmişəki kimi. Və onların da ürək sözləri var. Onlar şehir vasitəsilə ürək sözlərini bizə çatdıracaqlar. Lətəfət müəllimə biz təşəkkürümüzü bildiririk. İbtidai sinif müəllimi, Xədicənin müəlliməsi çox əziyyət çəkir onların üzərində. Gələcəkdə baxmayaraq ki, bizdə qızdır, oğlandır. Bugün İsraildə müharibə gedir. Onların, bilirsiniz, ordunun bir hissəsini qızlar təşkil edir. Yəni, ola bilər ki, gələcəkdə bizim qızlarımız da ər oğul kimi çevrilib ona aslanın deyir şiri, dişisi, erkəyi olmaz. Və Xədicə qızımızın qrupunu xahiş edirəm, qabağa gəlsinlər. Ay, sağ ol. Gəl buradan, dur buradan. Ay, sağ ol. Göz yaşı bu sil qızım, sanma ki qürbətdəyəm, solmu mənim cül qızım, axı mən cənnətdəyəm. Geyinmişə məninə qəhrəmanlıq libası, bayraq vətən boydadır, şəhidliyin mənasıdır. Şəhidlər ölməzdilər, hamının bir sözü var, Şuşa qayalarında ayağının izi var. Kim deyir şəhidlər ölür, yalandır, şəhidlər torpağa yeni can verir. İllərdir yaralı idi Qarabağ, şəhidlər, qazilər ona qan verir. Tarix unutmayır qəhrəmanları, bugün Qarabağda dastan yazıldı. Vətən torpağına göz tikənlərin alnı əbədi damğa basıldı. Vətənə canını qurban deyərək ölümsüzlük yolunu seçdi şəhidlər. Torpağı düşməndən azad edərək ömür üç tarixə keçdi şəhidlər. İzin ver gözünün yaşını silim, bir daha ağlama şəhid anası. Tökmə yanağına göz yaşlarını, qəlbimi dağlama, qəlbimi dağlama, şəhid anası. Şəhidlər məsumdur, nurdur, zinətdir, susmaya vicdandır. Ahı, ahı şəhidlər ölməyib, ona yaz saxlama, ona yaz saxlama, şəhid anası. Yazıcımız kitab nəşr eləyibdi və orada müəyyən səhifələri də Mail Qurbanova həsr eləyibdi. Mən belə başa düşdüm. Bəli, bəli. Yazanlarınız var. Sağ ol, sağ ol. Qəlbinizin səsinlə yazmışıq, göz yaşlarına yazmışıq. Ona görə ki, şərəf və qürurla yazmışıq. Ona görə burada Qurbanov Mayıs oğlunun Binəqədi şəhidləri haqqındadır. Hamısını yəni biz gücümüz çatan qədər bildik ki, bundan sonra Allah indən sonramıza heç bir qapıya şəhidlik xəbəri gəlməsin. Bu kitab nəşr ondan sonra antiterror gəldi. Daha deyim, yetər, bitər. Daha şəhidlərimiz yəni heç bir ünvana, daha heç bir ocağa şəhid xəbəri gəlməsin. Qoy gözəl o əskərliyə gedən balalarımız general kimi geri dönsünlər. Mən bu gözəl, bu müqəddəs kitabı Mailin yadigarları qalan balalarına əmanət edirəm ki, onlar böyüyəcəklər, bu tarix gələcək üçündür. Qoy onlar həmişə bərəklədikcə atalarına qürur duysun, ümumiyyət şəhidlərimizlə. Aha, gəl, gəl, gəl. Bu şəhidin çəksin. Mənim əziz və gözəl balam, bu sənin atandır. Bu da əmilərdir, görürsən? Bu da şəkillərinizdir. Görürsən, Xədicə, Məryəm oldu. Sən həmişə bu kitabı oxuyursan, atanı xatırlayırsan. Belə də tut. Gəl, belə başla. Gəl, gəl, bu gün. Gəl, tut. Bəl, bəl. Əziz tədbir iştirakçıları, məclisimiz davam edir. Tədbirdə əlbəttə ki, şəhid anası, Xanım, Hacı xanım bizim aramızda iştirak eləyir. İstərdik ki, biraz çətin də olsa, ağrılı da olsa, amma qürurludur. Bir neçə kəlmə desin Mail haqqında. Bax, bugünkü bu təşkilatçılıq haqqında istəyərdik ki, onun da fikrini bilək. Bugün mənim evladım Mailin 3-cü il dönümüdür. Əvvələ Mailin oxuduğu məktəbin müəllimlərini görürəm. Bu balı körpə uşaqları görəm, Mailin körpəliyini görəm, böyüdüyəcən, Mailin böyük
Elə bilə Maili böyüdürəm. Bunları hər dəfə görəndə sağ olun deyirəm. Müəllimlərin gözündə həmişə mən Maili görürəm. Mailin dərs dediyi müəllimlərin gözündə. Mail həmişə məktəbi sevirdi, müəllimlərini sevirdi, həmişə Qubadlını sevirdi. Allah da elə bir onun qismətində elə bir oldu ki, o da Qubadlıda şəhid oldu. 90-cı ildən bəri şəhidlərimizin tökülən qanına verilən torpaqlarımız 2020-ci ildə yenə şəhidlərimizin qanı ilə geri qaytarıldı. Düz evladımı itirmişəm, acıdır mənim üçün, çətindir evlad acısı. Ancaq yenə torpaqlarımız qürurlarına muar görək ki, tapdaq altında qalan torpaqlarımız geri qaytardı. Bundan sonra evladlarımız söz olmasa xoşbəxt yaşasın ki, bir daha müharibə olmasın, heç bir ana tabut görməsin, heç bir ana evladına çətinliyə düşməsin. Allah evladlarımızı xoşbəxt eləsin. Çox sağ olun müəllim, sizdən çox razıyam. Bu məktəblərdən çox razıyam ki, hər dəfə mənim ailəm üçün tədbirlər keçirirsiniz. Ailəmi anırsınız, yada salırsınız. Bir də sevinirəm ki, heç olmasa Xədicəm Mailin oxuduğu məktəbdə oxuyur. Hər dəfə məktəbə gedirəm, Mailin ayaq izləri, nəfəsin, səsin o məktəbdə eşidirəm. O da mənim üçün bir təsəllidir. Çox sağ olun Allah, hamımıza kömək olsun, Allah hamımızdan razı olsun. Allah var eləsin. Qürur verici bir anı yaşadan bizə təbii ki, ilk növbədə Allah Taalanın yaratdığı, yazdığı hər hansı bir kəlamı biz poza bilmərik. Amma bu gün bizim burada toplaşmağımıza, bizim bu yığışmağımıza, Qubadlı rayonunun, Şərqi Zəngəzurun, Qarabağın azadlığının bərpasına zəmin yaradan belə oğul yetişdirən atalardır. Və biz bu gün çox fəxrlə bu ataların başına toplaşmışıq. Bax, burada şəhid ataları var. Bunların başına toplaşmışıq, bunların şam işığına biz yığışmışıq. Və o cümlədən bugün adı gedən, sözü gedən, bax, tədbirinə yığışdığımız Mail Qurbanovun atası Mais müəllim burada bizim aramızdadır. Mais müəllim, Allah sizə can sağlığı versin. Necə ki, siz yaşayırsınız, bax, bu körpələr də sizinlə fəxr eləyəcək, sizinlə qürurlanacaq. Həmişə bir dayaq nöqtəsi olacaq ki, vətənə belə oğul yetişdirmişsiniz, vermişsiniz. Biz bugün azadıq, biz bugün kiçik, həcmi balaca, kiçik məktəblərdə oxuyuruq. Sabah amma geniş Qarabağda, böyük, möhtəşəm, cənab prezidentimizin göstərişlə tikilmiş məktəblərdə onlar təhsilini alacaqlar. Daha yaxşı yüksək qiymətlər alacaqlar. Orada onların laboratoriyası, idman zalları, hər cür şəraiti, oxu kitabxanası və s. hər bir şərait olacaqdır. Məhz sizin verdiyiniz o uşağa hər gün ki, səhər-səhər, axşam o uşaqla üzbəsürət gəlib, ona vətənpərvərlik ruhunda danışmaq, vicdanı, şərəfi qoruyub saxlamaq, Mail orada torpağı sevə-sevə həyatını ona təhvil verdi və sizlə fəxr edirik, qurur duyuruq. Çox xahiş edirik ki, bir ürək sözlərinizi bugün biraz çətin olsa da çox xahiş edirəm, çatdırarsınız. Allah razı olsun müəllim, sizin bugünkü tədbirdə iştirak elədiniz. Allah razı olsun, bütün şəhidlərimizə Allah rəhmət eləsin. Yerləri cənnət məkan olsun. Allah o dünyaların versin. Çətindir, bilirəm, amma yenə də özümə ələ ala bilmirəm, bağışlayın, üzr istəyirəm. Nadir kişi də, bəli, qəlbi doludur, çünki o da yaralı bir insandır. İstərdi ki, Nadir kişi də sizə öz tövsiyəsini versin. Buyurun, Nadir kişi. Çox sağ olun, mənə söz verdiyinizə görə Allahdan bütün şəhidlərimiz Allah rəhmət eləsin, ruhları şad olsun. Qazilərimiz Allah şəfaətçi olsun. Düzdü, bu günləri Mail balamızın ikinci il dönümüdür, onun tədbirinə toplaşmışıq. Ancaq gör burada nə qədər şəhidlərimizin ruhları var, nə qədər insanlar onları xatırlayırlar, məktəblər, müəllimlər onları yada salırlar. Onların da ruhları şaddır bu günləri, bizimlə bir yerdədirlər. Deyir, vətənpərvərlik məktəbdən başlayır, vətən sərhəddən başlayır. Elədir, bugün bax bu şagirdlərimizi görürəm. Bunların necə vətənpərvər ruhunda böyüdüklərinin şahidi oluruq. Bu üç ildir onlar da bizimlə bir yerdədirlər. Tədbirlərdə iştirak eləyirlər. Əsl vətənə sevgi, məhəbbət bax budur. Bu günləri şəhidlərimizi yada salmaq, onları xatırlamaq, onları yaddan çıxartmamaq, bax budur. Şəhidinə hörmət, onun
valideynlərinə, onların ata-anasına dəstək olmaq, onların ailələrinə dəstək olmaq, onların oğlunun xatırlayırsa, xatırladıqsa da onlar nə qədər belə deyək də, ruhlanırlar, sevinirlər ki, onların oğlu ölməyib, şəhid olub. Bizi yaşadan o şəhid adıdır. Onların ruhları şad olsun. Məqamları daimi ucu olsun. Nurlandı şəhidimizin də iki övladı var, bir oğlu, bir qızı. Onlar da atalarına fəxr eləyirlər. Biri 3 oxuyur, birinin 4 yaşı var. Onlar da atalarına fəxr eləyirlər ki, elə ataları olub. Mərd, qoçaq, qeyrətli bir oğullardan da biri odur. Allah hamısına rəhmət eləsin, ruhları şad olsun. Amin. Çox sağ olun ki, bu gün gəlmişsiniz. Bax, bu malum ocağına, bax, onu belə necə deyirlər, ruhunu şad elədiniz. Allah hər birinizdən razı olsun, var olasın. Məlum, sağ ol deyir sizə. Mahil Qurbanovun bugünkü bu tədbiri ilə bağlı məktəbdə silsilə tədbirlər keçirilir və davam edir. Bu tədbirlər bilik yarışması, rəsim müsabiqəsi, idman yarışması və s. hissələrdən ibarətdir. Bilirsiniz ki, məktəbimizdə Mahil Qurbanovun adına kabinet yaradılmışdır. Siz bir bax, burada sinifin biri, 25 şagird həmin sinifdə məhz birinci növbədə, digər 23 şagirddə ikinci növbədə təhsil alır. Bugünkü tədbirimizin növbəti hissəsini biz Mahil Qurbanovun adına inşa olunmuş xatirə bulaq kompleksində davam etdirəcəyik. Mahil bulağından su içəcəyik və vətən yanğısını biz bir qədər az da olsa söndürəcəyik. Orada o düşmənin o məğlubiyyətini biz o içdiyimiz qurtum sudan hiss edəcəyik və orada da Respublika himnini oxuyub təzədən biz tədrisimizi davam etdirəcəyik. Və mən hər kəsi bu sudan içməyə dəvət edəcəm. Biz yenə deyək, yaxın gələcəkdə bütün torpaqların sularını azad edəcəyik. Azərbaycanın şimalını, cənubunu hamısını bütövləşdirəcəyik. İnşallah, inşallah. Bu cənab prezidentimizin dəmir yumruğu və siyasi iradəsi Tədbirdən sonra Çinar mərasim evinə gəldik. Azərbaycan Respublikasının dövlət himni səsləndirildi və müxtəlif çıxışlarla məclis davam etdi. Çıxışlar zamanı dəhşətli bir fakt da dilə gətirildi. Məlum oldu ki,
şəhid Mail Qurbanovun uyuduğu İmişli rayonunun Xoşçobanlı kəndindəki məzarında inşa olunmuş şəhid bulağına sayğac qoyulub və onun ödənişinin ailəsi tərəfindən təmin olunması tələb olunur. Vətən uğrunda canını fəda edən bir igidin bulağına sayğac qoymaq və onun pulunu gözü yaşlı ailəsindən tələb etmək nə dinimizə, nə millətimizə, nə mentalitetimizə, nə dövlətçiliyimizə, nə də şəhid adına yaraşan hal deyil. Yəqin ki, aidiyyatlı qurumlar bu yanlışlığın qarşısını dərhal alacaqlar. Allah bütün şəhidlərimizə rəhmət eləsin.